Qafan rayonunun Azərbaycanla sərhəd Çakaten kəndində həyat öz axarında getmir. 44 günlük müharibə ərzində mən özüm kəndimizin dükanının koordinatlarını türklərə verdim ki, oranı vursunlar. Çünki dükana kalan borcum var idi. Oradan araq və sigaret götürmüşdüm. Amma türklər oranı vurmadılar. Ona görə də türklərdən xoşum gəlmir. Həmin dükanı mən işlədirəm. Bu cındırlar mənim dükanımın koordinatlarını qəsdən türklərə veriblər ki, türklər oranı vursun, nisiyə dəftəri itibata düşsün. Amma türklər oranı vurmadılar. Buradan türklərə təşəkkürümü bildirirəm.